YouTube kanalımıza abone olun. Kürdəmirdə piyadanın ölümü ilə nəticələnən yol nəqliyyat hadisəsi baş verib. Report xəbər verir ki, hadisə Bakı-Qazax yolunun rayonun Karar kəndindən keçən hissəsində qeydə alınıb. Belə ki, Kəlbəcər rayon sakini 27 yaşlı Xıdrov Elçin Bayramoğlu Mercedes Vito markalı avtomobillə Kürdəmir istiqamətində hərəkətdə olarkən yolu keçən Axsu rayon Kəndoba kənd sakini 53 yaşlı İbadov Səfa Balakişi oğlunu vurub. Piyada aldığı xəsarətlərdən hadisə yerindəcə dünyasını dəyişib. Onun meyiti müayinə olunması üçün Səhiyyə Nazirliyinin Məhkəmə Tibbi Ekspertizası və Patoloji Anatomiya Birliyinin Kürdəmir rayon şöbəsinə apartılıb. Faktla bağlı araşdırma apartılır.